Salam değerli müəllimlər, hər birinizi xoş gördük. Dəyərli yoldaşlar, dəyərli müəllimlər, bu günləri sizlərlə sınav 45-in izahına baxacaq. Maraqlı suallarla dolu olan bu sınağın inşallah ki öhdəsindən gəlmiş olarıq. Elə isə biz başlayaq, vaxt yubatmayaq. Deməli, birinci sual necədir? Birinci sualda qeyd olunur ki, pili 1 metr olan kubun həcmi neçə kub santimetrdir? Deməli, pili əgər 1 metrdirsə, onda bizdən santimetrlə bunu istəyirsə, o dəqiqə ağlıma gəlir ki, burada bunun tilini, yəni A-nı mən nə götürəcəm? 100 santimetr götürəcəm. Düzdür ya yox, indən çevirdim. Və həcm bizim üçün A-nın kubu olduğuna görə, olacaq bizim üçün 100-ün nədir? 100-ün kubu. Sizlər də aktiv şəkildə iştirak edin, cavab variantlarını qeyd edin, mən görüm vəziyyətiniz nə yerdədir. Deməli, 100-ün kubu da olacaq bizim üçün nə qədər, dəyərli yoldaşlar? Bu da olacaq bizim üçün 1 milyon kub santimetr. Doğru cavabımız Y variantında göstərilmişdir. Birinci sual artıq hazırdır, dəyərli yoldaşlar. Keçid alalım ikinci suala. İkinci sualda qeyd olunur ki, üç bıcağın bıcaqlarından biri qalan iki bıcağın cəminə bərabərdir. Yadınızda qalsın ki, bu üç bıcaq həmişə düz bıcaqlı üç bıcaq olur. Niyə görə? Niyəsini də sizlər üçün deyim. Baxın, düz bıcaqlı üç bıcaqda həqiqətən bu bıcaq 90 dərəcədirsə, bəs mənə deyin görüm bu birilərinə nə qalır? Deyin görüm. Bu birilərinə nə qalır? Deyin görüm. Əlbəttə, bunları da birlikdə 90 dərəcə qalacaq. Çünki üç bıcağın daxili bıcaqların cəmi 180 dərəcəyə bərabərdir axı. Düzdür ya yox? İndi bir daha deyirəm ki, üç bıcağın bıcaqlarından biri qalan iki bıcağın cəminə bərabərdir. Əlbəttə ki, bu bıcağın dərəcə ölçüsünü tapın, 90 dərəcə doğru cavabımız B variantı, dəyərli yoldaşlar. Ümid edirəm ki, başa düşmüş oldunuz. Keçdi alınan üçüncü suala. Üçüncü sual biraz qəliz fason sual ola bilər. Diqqətli olmaq lazımdır. Bir fidan axırıncı testdən 85 bal yığarsa, yəni alarsa, onun orta balı 90. Yəni belə deyək də, bax, açıq danışaq. Biz nə edəyərik? Deyək ki, axırıncı testdən, yəni axıra qədər cəmi nə qədər olub? Deyək ki, baxın, üçüncü suala baxıram. Deyək ki, fidan neçə test yoxlamasında iştirak etmişdir. Aha. Axırıncı testdən 85 bal yığarsa, mən nə bilim, axıra qədər neçə testdə iştirak edib? Deyək, x-1-də testdə iştirak edib. Düzdür, axırıncı test, ümumilikdə testlərdə x dənə testdə iştirak edəsin. Axırıncıya qədərə olacaq bizim üçün x-1-də testdə. Nəysə, uzun sözün qısası. Deyək ki, əvvəlki cəm mən bilmirəm nə qədərdir. Yazıram, əvvəlki cəm, düzdür. Üstünə 85 bal əlavə eləyərsə, onun balları cəmi olacaq 90 vurulsun. Deyək ki, say. Ümumi say, düzdür, amma bu say indiki saydır. Buraya yazıram, indiki say, düzdür. Müəllim, mən başa düşmədim, asan sual deyil ha bu. Başa düşməməyi, mən sən normal başa düşürəm. Asan sual deyil. Deyək ki, yəni indiyə qədər fidan, deyək ki, ümumilikdə ballar cəmi bilmirəm neçədir. Deyirəm, əvvəlki cəm. Üzərində 85 ballı yığıb. Və deyir, onun orta balı 90 olub. Yəni, 90 vurulsun indiki ilə birlikdə say. Neçə say varsa 90-ı vururam. Deyir ki, indi əvvəlki cəmin əgər, bax, əvvəlki cəmin üstünə, əgər mən, deməli, 97 bal aldığını bilseydim, o zaman olacaqdı 94 vurulsun indiki say. Başa düşdüyün nə demək istəyirəm? Çətin deyir ki, dəyərli yoldaşlar, mənimlə gəlir yox. Artıq sən nə ilə dön? Tənliklər sistemi aldın. Bu tipdə suallar biz sizinlə keçmişdik, dəyərli yoldaşlar. Düzdür ya yox? Bəli. Və nə edəcəm mən? Çox rahat. Mən buradan buranı çıxmaq istəyirəm. O zaman əvvəlki cəmlər getdi. O zaman alınacaq bizim üçün 97 çıxılsın 85 bərabərdir. 94 dənə indiki say, 94 indiki say çıxılsın bizim üçün nə olacaq? 90 dənə indiki say. Düzdür ya yox? A yaşa. Bura olacaq bizim üçün 12 bərabərdir. Nə olacaq? 4 dənə indiki say. Düzdür. A yaşa. İndiki say. Bəs indiki say onda nəyə bərabər olacaq, dəyərli yoldaşlar? Deyin görüm. O zaman indiki say bərabərdir. İndiki say bərabərdir. 12 bölünsün 4. 3. Deməli, indiki say neçə dənə yoxlamada iştirak edib? 3 dənə yoxlamada. Doğru cavab A variantı. Çox maraqlı sual idi. Mənə elə gəlir ki, öhdəsindən gələ bilmişsiniz. Gələ bilməmsinizsə, təhlillər sistemində də başa düşmüş oldunuz və öhdəsindən gəlmiş olacaqsınız. Belə. Çox gözəl. Davam edək, dəyərli yoldaşlar. Növbəti sualımız olacaq bizim üçün dördüncü sual. Deyir, 24 nəfərli bir sinifdə sinif nümayəndəsi seçiləcək.
Aha. Deyir ki, sinif nümayəndəsinin qız olması ehtimalı 8-dən 5-dir. Yəni, məsələn, sən qızların sayını sən bilirsən ki, neçə nəfərdir? Yox, mən bilmirəm neçə nəfərdir. Düzdür, deyə x nəfərdir. Ümumi sinifdə de ki, neçə nəfər var? Sinifdə de ki, sinif. Sinifdə ki, ümumi 24 nəfərdən ibarətdir. Ehtimal, məsələn, ki, qızın ehtimalı necə olacaq? 24-dən x olur da burada, belə olur da ümumi. Yəni, olur 24, x da qızların sayı. Bu da deyir 8-dən 5-ə bərabərdir bu ehtimal. Onda mən ne eləyirəm? Bunu çarpaz vuraram. 8x bərabərdir 24 vurulsun 5. X-lar aparsa olacaq bizim üçün 3 5-im 15. Deməli x-imiz 15-dir. Bu tipdə MHŞ-də suallar çox iyidir. Düzdür ya yox? Deməli qızların sayı nə qədər oldu? Qızların sayı oldu 15. Ay müəllim belə sual düşə bilərmi? 100% belə sual düşə bilər sizə. Deməli oğlanların sayı istəyir amma bizdən 15 yazma. 15 yazsın səhv olacaq. Oğlanların sayı isə olacaq bizim üçün nə? Olacaq 9 nəfər. Doğru cavabımız olacaq bizim üçün A variantı. Çox gözəl sual idi. Xoşunuz gəldi mi dəyərli yoldaşlar? Keçdi alınan 5-ci suala. 5-ci sualda nə qeyd olunur? Tənliyin kökü x üstü gəlinsin. Mən nə eləyəcəm? 2 vurulsun. 2x üstü gəlinsin. 2. Bərabər 58 çıxılsın. X yazıram. O zaman mən buranı vurub açmaq istəyirəm. X üstü gəlinsin necə olacaq? Buranı vurub açsın olacaq bizim üçün 4x üstü gəlinsin. 4. Bərabər 58 çıxılsın. X yazıram. Düzdür ya yox? Bəli. Buraya eləyəcək bizim üçün 5 çıxılsın. Üstü gəlinsin 4. Bərabərdir. 58 çıxılsın. X yazıram. Ve 5x buradadır. Bu x'i atıram bu biri tərəfə. Plus x olacaq. 58 buradadır. 4'ü attım sağ tərəfə. Onda bura olacaq bizim üçün 6x bərabər nə olacaq? 6x bərabər olacaq bizim üçün 54. X bərabərdir 9. X'imiz bizim olacaq 9. Yəni ki, razılıq var dəyərli yoldaşlar. Deyir, tənliyin kökünün yarısını tapın. Yəni 9'u istəmir.